bir çox inkişaf etmiş ölkələrdə təhqirə və böhtana, dövlət və onun atributlarına qarşı təxribatlar yayıldığı üçün həmin saytlar və sosial şəbəkələr dərhal bağlanılır. Düşünürəm ki, artıq Azərbaycanda da bu addımları atmaq lazımdır. Bu sözləri Hakim Yeni Azərbaycan Partiyasının parlamentdəki təmsilçisi, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli deyib. Daha sonra sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olmuş bu deputatın fikirləri sosial şəbəkə istifadəçilər tərəfindən heç də bir mənalı qarşılanmayıb. Etiraz, təhqir və söyüşlərlə qarşılaşan deputat Hadır Əcəbli sosial şəbəkələrin bağlanması ilə bağlı fikirlərinin səhv anlaşıldığını deyir. O, sosial şəbəkələrlə bağlı dediyi fikirlərinin yanlış anlaşıldığını və məsələ ilə bağlı açıqlama verən deputat belə deyib. Mən demirəm saytlar sosial şəbəkələr bağlansın. Kim onu deyir ki, tamam bağlansın? Harada demişəm ki, hamısı bağlansın? Ayıbdır. Axı mənim nəvəm də oxuyur o söyüşü, təhqiri olmaz axı. Heç kim demir ki, internet qapansın. Mən deyə bilərəm ki, internet bağlansın. Mən də internetə girib məlumat alıram. Mən orada demişəm ki, təhqir edən ana-bacı söyüşü söyənlərə qarşı hüquqi normalar əsasında tədbir görülməlidir. Amma başlığa götürüb başqa şey qoyurlar. Mən boyda kişinin ünvanına söyüş yazırlar. Bütün mətbuatda bunu yazır. Mən nəyə eləyim? Ona görə deyirəm, təhrif, mənəviyyatsızlıq, yalan, iftira yayan saytlara qarşı qanun çərçivəsində inzibati tədbir görülməlidir. Mənim nəvələrim var, onların 6-sı qızdır. Onlar da sayta girirlər, oxuyurlar bu söyüşləri. Olmaz belə. Mən nə günah sahibiyəm? Məni niyə söyürlər? Yaşım 70-i ötüb, nəvələrim var, ailəm var. Belə mənəviyyatsızlıq olmaz. Sonra da deyirlər ki, Hadı müəllim mətbuatdan qaçır. Necə edim qaçmayım?